Gürcülərin zəfər günü ilə bağlı təbrikçi Ermənləri özündən çıxarıb. Konkret az xəbər verir ki, Gürcüstan Milli Muzeyinin direktoru Davit Lord Kipanidze zəfər günü münasibəti ilə Azərbaycanı və Azərbaycanlıları təbrik edib. Onun bu təbrikçini mənfur qonşularımız həzm edə bilməyib. Onlar sosial şəbəkələrdə Gürcüstanı və gürcüləri hədəf alaraq hətta təhdid də edirlər. Gürcüstan Milli Muzeyinin direktoru Azərbaycana satılıb. Görkəmli arxeoloq Pula təkcə vicdanını deyil, peşəsini də satıb. Qardaş Gürcüstan buna xüsusi diqqət yetirməli, çünki milli muzey direktorunun bu cür korrupsioner davranışı nəinki Ermənistan-Gürcüstan münasibətlərinə pis təsir edəcək, hətta Gürcüstanın özü üçün də təhlükəli olacaq əgər bu adam bu gün Azərbaycan puluna deyirsə ki, Ermənnin Qarabağ Azərbaycançıdır, hətta qədim Azərbaycan ərazisidir. O zaman Davit Gareca kompleksinin həm də qədim Azərbaycan məbədlər kompleksi olduğu deyəcəyi gün uzaqda deyil deyə Erməni mediası böhtan və zəfəngiyaddan ibarət şərh yazıb. Gürcüstan Milli Muzeyinin direktoru Dəvət Lord Kipanidze-nin Azərbaycan televiziyasına müsahibəsində dediklərini təqdim edirik. Qarabağ tarixi Azərbaycan ərazisidir. Biz də qardaş xalqın sevincinə qoşuluruq. Qələbə günü münasibəti ilə bütün azərbaycanlıları təbrik edirəm.